Salam hörmətli izləyicilərimiz, hər vaxtınız xeyir. Bu gün sizə Xırdalan şəhərinin tam mərkəzində əla 6 otağından ibarət belə bir qəşəng 2 mərtəbəli villa çəkib təqdim edirəm sizə. Bu evin həyəti ümumilikdə 1.8 sot torpaq üzərində tikilib. Bu evin həyəti rahat həyətinə bir 3 dənə maşın yerləşir. Evin altı zirzəmidir. 6 daş kürsülərində tikilib. A, belə bir xüsusi dizaynla tikilib beton fundamentidir. Hər tərəfi qoşa daşdır. Ara mərtəbəsi də betonmadır. Bu yan tərəfində də belə bir yeri var. Ya yəni, evə söz yoxdur. Yerləşmə yeri Sultan Şahlıq Sarayına tam yaxın bir ərazidir. Yəni yerinə söz yox, həqiqətən də. Daxil olaq evimizin içinə daxil ol evimizin içinə başlayaq birinci mərtebədən. Belə bir xoldu burada. İri bir qonaq otağıdır. Təmiri əladır, gördüyünüz kimi. Kum sistemi çəkilib, döşəməsi taxta poldur. İndi yəni, burda tikintidə Əsas keyfiyyətə üstünlük verilib. Burada bizim iri bir mətbəx. Gördüyünüz kimi qonaq ta ilə mətbəxinin pəncərəsi öz həyətinə açılır. Mətbəx də olduqca iri bir mətbəxdir. Məni, əraziyə söz yox. Heydar Əliyev parkına yaxın, icra hakimiyyətinə yaxın 1 və 2 saylı orta məktəbə yaxın bir ərazidir ən yerinə su yoxdur. Burada birinci mərtəbə olan yataq otağı. Bura yaşlı adamlar üçün nəzərdə tutulub ki, yuxarı qalxa bilməyəndə indi yəni burda yataq dincəsi. Evimizin tamamən ayaq yoxsuzdur. İkinci mərtəbəyə qalxan pilləkən, pilləkənin altında kladovkadır. Qalxan ikinci mərtəbəyə və yəni burda olan 4 otağı mən sizə təqdim edim ikinci mərtəbənin xolu. Gördüyünüz kimi burada evimizin birinci yataq otağıdır. Qeyd etdiyim kimi alt otağın ibarət evdir. Burada ki ikinci mərtəbə olan hamamla ayaqyoludur. Belə bir xoldu. Evimizin eyvalı Burada ki yukarıda olan ikinci otağı. Bu bizim üçüncü otağımız. Otağların hepsi iriydi gördüğünüz gibi. Bu da ki dördüncü otağımız. Evimizin senedi kupçadır. qiymətində 235 min manat. Erazı da əla, yeri də əla. Qiymətdəki super qiymətdə. İndiki vaxtda xırdandır bu boydə 235 min mərkəzdə çətin tapılır. Video olmamızdı. Sizə təşəkkürlər. Kanalı abunə olun, bəğənlər açın və şərh bölməsində fikirlərinizlə bölüşün. Ötünün. Həlli bu qədər. Sağ olun.